şayadın kökten dəyişilməsi ilə bağlı müraciət oluna bilir. Vətəndaşın daimi qeydiyyat üzrə müvafiqasiyan xidmət mərkəzlərindən birinə yaxınlaşan zaman vətəndaş öz şəxsiyyət vəsqəsini gətirir. Notarial qaydada təsdiq olmuş sürəti tələb olunacaq əsli ilə yanaşı. Əlavə olaraq vətəndaşın doğum haqqında şəhadətnaməsi, ola bilər ailə əldirsə nigah haqqında şəhadətnaməsi, ailəli olub nigah pozulmuş olarsa, nigahın pozulması haqqında şəhadətnaməsini və azyaşlı övladları olarsa, övladlarının doğum haqqında şəhadətnamələri də tələb olunacaq. Bəy vətəndaşlar müraciət etdikləri zaman isə əlavə olaraq hərbi biletləri də təqdim olunmalıdır, material qaydada təsdiq olunmuş sürəti. Bundan əlavə 10 manat dövlət rüsumu nəzərdə tutulub. 2 ay yarım, 3 ay kimi çəkən bir proses olur. Müvafiq quruma sorğu göndərilir. Əgər müsbət rəy gələrsə, xidmətdən istifadə etmək mümkündür. Soyadın kökdən dəyişilməsinə müraciət zamanı istənilən soyad götürülə bilir, sadəcə müəyyən çərçivələr daxilində.